Herkese salamdır, indi Septem kanalında God of War Ragnarok seriyasına baxırıq. Bəli, sizinlə bir yerdə baxırıq, çünki mən də ilk dəfədir ki keçirəm bu oyunu. Heç bir spoiler yemeyen adamın oyun oynamağına baxırsınız, bəli. Kratos, Brock, Türü xilas elədi, yatıra ilə oynadıq. İndi isə gedirik elflərin dünyasına, Alfheimə. Nəyə görə deyəsiniz, orada bir məbəd var, məbəddə deyəsən nəsə qeyri-adi bir şey, varlıq var, o bizə kömək edəcək. Varlıq dediyimiz kahin dedi, nə dedi belə bir şey. Biz isə davam eləməmişdən əvvəl biz siz nə eləyək? Mən beynimə dang elədi ki, biz çoxdan da heç nə almırıq. Ona görə gəldik bura. Bu nədir? Alev sırasında iki düyməsinə baxacaq, qız yerə çarp və büyük yakıcı patlama yarat. Bu qəşə söhbətdir. Bu da qəşə söhbətdir. Deyir, vabşam, dəymədən istifadə şey eləyirsən, nə desən deyir. Sənin heç kim dəyməsə, dəymədən belə babat hərəkətlər eləsən, zor şeylər olacaq. Bu nədir? Alev kamçısı, hər hangi bir kas qıncı saldırsan, həmin ardından üç bıcaq dəyməsəsə, anana güc yükünün bir qəşək. Bilmədim nədir amma. Bu nədir? Gözü, bu nədir? Kaotik taraz ekstra bir saldırıya davam etdirir. Hə, bu. Bak, bunu almışdınız, yadında da R1-i basılı saxlayırdıq. Belə eləyək, qoy daha çox geçsin. Daha çox geçsin elə bil. Yaxşı deyən. İndi siz nə ayıraq? Gözdə geri. Biraz da baltalara baxaq. Bu nədir? Bunun ayışı sırasında düyməsinə ilkə basaraq yuxarıda ol. Oha! Qəşək söhbətdir bu. Buzun uyanışı hansıdır? Üç bucaq. Buzun uyanışı. Ha, üç bucaq. Üç bucağı bas, saxla, zor şeylər olacaq. Bu söhbət də qəşəng söhbətdir deyim sizə. Vsyo. Vsyo. Baltanı dibinə qədər yaxşılaşdırdıq. Burada ala biləcəyimiz bir şey yoxdur. Çatmır. Atca çatmır. Gözdə yetim atreyə nəsə qaldı. Yetim atreyə nəsə qalıb ə. Qobidən baxaq görə nə ala bilik. Bu nədir? Yekədir bu. Atreyosun yaxın döyüş kombosu belirli bir şansa hədəfə daha güclü saldırmasını sağlar. Sərsəmlətmə uyğulamaq yaxşı söhbətdir. Bu nədir? Yüksək sərsəmlətmə. Qəşək! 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 Hamının səviyyəsi artdı, hamı zordu, hamı vordu. Getdik. Burada üç bıçaq var danışmaq üçün. Bir yaşma... Həqiqətən Çür mənim deyə süpürgə otağımda yatıb. Söhbət bilsiz nə idi? Arxandayım deyir. Keçidə görüşərik deyir. Bu iş baş yatdan çıxıb qalıbmış. Bax, uşaq buna lazımdır, bax. Stolun üstündə yatdan çıxardığım başı gətirmək üçün. Deməli, Tür axı bizdə həbsxanadan xilas olub. İllərlə orada durub, heç bilmir nə qədəm. Ona görə alışıb kiçik fəzalar. Ona görə dedi ki, mənə süpürgə otağı olsa belə bəsdir. Bağışlayın, Sincap. Sizə baxa bilərəm qısa zamanda. Nə? Bu nə dala? Oh, bu nə boy, bu nə... Oh, deyir, nə bilim, şiddət, ekstra şiddət falan, bu nə deyir, ala? Dünya ağacındakı baxan Sincap deyəsən. Nə hoş bir koku, yoxsa... Məni mazur görün. Deyən, deyir dünya ağacına baxan sincabdır. Deyir, uyda, bu nə boy, bu nə buxun, bu nə şeydir. Paxotka, deyir, muskulum mənə nəysə, ondan eləyir. Deyir, bu nədir, deyir, şiddət toplusudur yeriyən. Aa, kəhribar. İstəməz, yox. Qastronomik kəşfləri açıq deyil, yedi. Sən Ratatoskırdan çağırdığımız hali niyə farklı? Ha, Ratatoskırdı bu. Uzun hekayədə, özcəyəm deyə, Ratatoskıram. Sizin bildiyin Ratatoskır. Aha. Amansız sincap. Aha, söyüş söyən sincap. Bu nədə la? Söyüş söyən sincap.
Aa, üstündəki qabığı təmizləyib toxumu bizə verdi. Tohum mu? Əlbəttə, Yggdrasil tohumu. Odinin gözlərinin heyma yolculuq. You'll need seeds like these to open up new destinations on my tree. Your tree, huh? Deyir, mənim ağacımda yeni hədəflər tapma, yeni istiqamətlər açmaq üçün bu toxumlar hissə lazımdır və mənə nəsə missiya verdi. Baxın, ayda gözü görüm. Ayda bunu neçə eləmirəm, keçəmirəm. Neysə. Mənim ağacım, bəli, durun göstərim. Aha, ağacın sahibi. Orada buna fikir verin, 2 dənə yer açılıb. Daha doğrusu 2 dənə yer parıldayır. Olas, o demək əfəndi Brokun Alfheim tohumunu istəməsi bundan. Bəlli bir mühüm bir məsələniz var, ha? Aa, hər diyarın öz toxumu var. Olasilik diyarları, yollar tıpkı Yggdrasilin dalları gibi dallanıb budaklanıyor. Alfheim'de yürümen gereken uzun nəmlinə bir yol var. Nilheim Talim Arenası gizemli ödüllər var deyiliyor. Svartilheim falan nəmzir sır sır. İsə bitməmiş məsələlər bəklər, seçimini yap. Nə? Ha, Svartilheim'de deyil bitməmiş məsələlər var. O açıqdaq o yol. Niflheim'de de Talim Arenası, gizemli ödüllər var. Alheim'de yürümen gereken uzun meşakatlı bir yol var. Yeni tohumlar. Alheim ve Nilheim için yeni Yggdrasil tohumları elde edildi. Gideceğin diyarı seç. Niflheim neydi? Ayda hara gideyim? Alfheim yoksa Nilheim? Gəl bir dən Nilfheim'e gedeyim də. Açdıq bunu, yoxsa nə? Bunu açdıq, yoxsa nə? Başa düşmədim. Aha, indi... Alfheim'e girməyəsəm. Tirin burada qalması yaxşı olar məncə. Svartheim'de ya savaşdığımız əskərlər Einherjar idi mi? O ruhların Ragnarok gələn qədər Valhalla'da qalmaqları məcbur deyildi. Onlar ruh deyil. Düz deyirsən, qardaş. Ha, deyir. Aha, deyir, görünür ki, Odin ortada tema keçiribdi. Onları vaxtından əvvəl aktivləşdirib ordu kimi istifadə edir. Yəni, şeyə görə, əfsanəyə görə... Ragnarok gələndə aktivləşməli idi o enherilər döyüşmək üçün Ragnarokda. Amma uyda buralar aradalar. Niflheim haraydı bab şey. Amma əslində olan nə oldu? Qarşıda valkürlər yoxdur deyə hamısını biz qırmışıq. Ax, onlar həbs eləmişdi. Ax, Odin zəhərləmişdi. Daha doğrusu Odin yox, kraliçaları səhv eləmirəmsə. Quzğun ağacı. Quzğun ağacı nədir la? Başqa bir yerə getməz olaydı, olmazdı mı? Neyse, başqa yerə gedə bilməzdi deyir. Buraları görəndə tişləri mirpə gedir. Dən qırıl görməyir, tişləri irpə gedir. Pə, problemə bax, tişləri irpə gedir. Amma xın. Gözdə görməyi deyən xəritə. Xəritə, mən bunu istəyirəm, takip et. Bura getməliyəm. Bəklə. Bunlar Odinin quzğunlardır. İndi nə kimi yox elədiklərimiz, ailə görünür. Yəni, bizim öldürdüyümüz quşlardı bunlar hamısı. Bu qədəm öldürməmiş axı. Artıq azadıq, babadan hür qaldıq, yarım qalan ömürlə hürriyyəti aldıq. Gərikən quzğun 5. 5.38, 5.28. Aa, yığdığımız hər quzğuna görə bizə burada şey verir ki. 5.18, 5.12. Ə, 6 da... Bir dənəsini belə açamırıq. Bəxtə bax, ya. Aa, deməli yığdığımız şeyə görə... Deyən, onda burada başqa heç nə yoxdur. Şo, elə buna görə gəlmişik bura. Bu boyda dünya, amma ona bax, o tərəfdə nəsə boşluq var, bax. Arena kimi yerdir.
Bu boyda dünya təkcə bunlar üçün. Amma yox, təkcə bunlar üçün deyil. Bura nədir bəs? Aa, bu arenadır. Bura savaş hatırası. Talim arenası olaraq kullana bilərsən. Hmm, başa düşdüm. Uşaqlar, quzğunları öldürməliyik. Hər öldürdüyümüz 6 quzğundan bir bizə sandıq açılır. Vəsə, başa düşdüm. Bizə quzğunlar lazımdır. Deyəm, burdan ara gedirik. Mən bu tərəfə istəyirəm peçatı açmaq. A, toxumuz var, var. Diyar şu anda kilitli. Biz birinci bura getməliyik. Mövcud görə bilər. Hə, birinci sindiriyə gedirik. Sonra təzdən oradan açılır darvazalar, qapılar. Mimir, hel yürüyən olaraq dirilən yağmacı sayısı nədən artmış ola bilər, nə? Valkyrie kraliçasını kurtarınca diyarlar düzən gəlir dedi, yaxı, amma eyni şey oldu. Ha, belə yerində bir sual var. Üzüldüm, Mimir. Söhbət bilirsiniz nədir? Deyirdi ki, ağılan ağıllı söz dedi. Dedi, bəs Valkürləri azad elədi yaxı. Bəs niyə Valkürlərdə var Hell dünyası, ruhların dünyasında da niyə heç nə yerinə oturmadı, yerinə düzəlmədi? O da deyir ki, ola bilər ki, indi Valkürlərin ya başı çox qarışıqdır daha vacib bir məsələ ilə. Yəni, fikirləşin, ruhları ötürməkdən daha vacib. Ya da ki, nəsə poxtadır. Əfəndi Kratos, sizinlə konuşmam gərək. Harada adamıq? Budur. Hə, amıq, nə olub? Danış. Ehtiyacınız olduğu dəqiqədə məni çağırmanız için bu çanları ayarladım. Gələm, istərsəniz baltanızı çanlarınıza fırlatmaq yetər. Buna mı? Bu nədir ki belə? Çox iyi atış idi, Əfəndi Kratos. Nə zor deyir, hala Əfəndi Kratos. Sahidən də ustasız. Pəkəli, artıq bana kolayca ulaşa bilirsiniz. Ona bax, indi bunu da çağıra bilirik. Deməli, yəqin xəritədə hansısa missiyaları eləmək üçün, o da olsa hansısa missiya deməli bunu, hansısa tapmacaları eləmək üçün o Ratatask-ı çağıra bilərik. Ratatask-ı nədir, Ratatask-ı nədir, bunu başa düşdür siz. Strönd, mistik keçid, getduq. Bəlkə yoldaykən Elflər diyarının öncəki səyahatınızı anlatırsınız. Əlbəttə, əlbəttə, hə. Keçən dəfə siz nə zor idi. Getdik, ağlarla qaralar dalaşdıq, qaraları öldürdük, biz rasisti yax. Ora ilk dəfə getdiyimiz yerdə alır. Heyn Freya da gəlməyə çalışdı, amma Odin onu büyü yapmış. Midgardan ayrılamıyor. Qorxunuz bir şeydir. Sonra qara elflə yarıb keçdi. Elf savaşına mı qarışdınız? İstəmədən deyir. Bir frösü dolduracaqdıq, bizə saldırdılar. Qara elflər onu yapışan kovan maddəsindən kaplamışdı. Sərbəst bırakınca işıq elfləri döndü. Alfeyim artıq daha yaxşı kimi görünür. Elədi mi? Poxu-poxa qatmışıq Alfeyim də keçən dəfə deməli. Yadınızda da qara elflərlə dalaşırdıq, God of War 1-də. Daha doğrusu, girdi elflər dalaşırdı ağla qaralar. Biz də araya girdik istəmədən, çünki bizə hücum elədilər, bir frosti doldurmağa getmişdik. Biz də götürdük qara elflərin komandirini öldürdük, nəyinsə öldürdük də bu opşum, vacib adamlarının birini. Aşıb, qırdıq da qara elfləri yolumuzda. Deyir, onu qırandan sonra azad elədik ağ elfləri nəsə-nəsə. İyi, deyir, Alfheim daha yaxşı oldu, türdü sual verdi. Təcrübləndi ki, siz qarışdınız. İndi sual təcrübləndi ki, həqiqətən də yaxşı oldu mu? Gedədik ki, laf pox günündədir dünya. Quranın sırrı. Alfheim. Çox zaman oldu, deyir. Tapınağın yerində əmin deyilim, amma Quranın məbədi kəsin burada. Oxu görün, burada nə yazıb. Tapınağın təpəsindəki Quranın məbədini olar. Keçmişin kırıqları. Onun arması da öylə zordur ki. Dənamıq, bəsdir. Bu, axı, Mimir bütün dilləri bilir. Ona görə, Mimir bütün dilləri bilir. Mimir bütün dilləri bilir. Getduq. Demək, elflərin savaşı sürüyor, hə? Evet. Alfheim yenə eski halinə dönmüş. Bu nədir? Ala, nə olub ola, nə göndədir? Buralar da donub. Və mən nə qarım buranı? Mən ora kesmək istəyirəm, alınmır. Fimbulwinter Alfheimi fəna vurmuş. Oha!
Yox. Fırtınalar Fimbulwinter'ində öncə də Alfheimdə çöllərinin bəlası idi deyir. Yəni burada bu söhbət Fimbulwinter'a görə olmuyor. Bundan əvvəl də belə idi. Lan buradan aşağı düşməliyik. Bir də buradan yol var. Düşürüm amma orada sandıq var. Mən sandığa görə düşürüm, bir də buna görə. Oxuyorum, bu nədir? Yaşayan çöl. Hə, bir zamanlar həyat dolu idi deyir. İstəsəz oxuyarsınız. Yaşayan çöl, irfan işarətləri. Qumların şarkısı deyirdilər, yox oldu. Bir savaş qurbanı daha. Neyse, Türk kesmiş zamanlardan danışır ki, Alfheim daha yaxşı idi zırt pırt o vaxt. Bunu bizə şey verdi, bu... Aa, qırıldı ki. Ha, mən elə bildim bununla çağırmaq lazımdı şeyi. Bu nədir bunun adı? Ratatarskı nədir, nədir o? Rusiyada şəhər adını oxşuyur. Getdik. Getdik. Bir buluşdum kofe. Bir saniyə. Bir şey eşidirəm, böyük bir şey. Ağacı içindədir. Hansısa bir yekə heyvandır eləm burada da. Uçan balıqlar şəkildə var divarda. Burada nədir görəsən? Bu da elüklər. Burada görən hansı varlıq nədir? Yadınızda da heldə aradığımız şey çöldə deyil, tapınaqda. Yadınızdadır mı? Yəni heldə böyük quş var idi, işte eşik tapınağı. Oh, qəşək. Qısandıq. Tut görüm. İkincisini de vur, qəşək, bu bir. Dən, diyan. Ayda, bura qayıtmaq, qayda biləcəyik. Yalandan düşdük. Hə, qayda bilirik. Gözlə. İkinci bu. Bu iki. Aha, üçüncüsü de yəqin yuxarıda, hə? Bu ilk gəldiyimiz yerdir ki, bura. Yəni üçüncü sonda hardadır? Üçüncü buralarda hardasa ola bilərmi görəsən? Olsaydı görərdik. Bir şey oradan ayrı qabın içində. Yəni üçüncüsünü tapmalıyıq, elə şey mi olar? 1-2, üçüncüsü hanı? Burada da şəkil var, bay yekə nəsə qəribə dördə yaxlı bir şey ətrafında da nəsə. Gördünüz nə tri izah elədim? Hə, bir də bu. Şo, bu qədəm sadə. Hər şey yolunda mı? Ə, dostum, düzdür. Nornir sandığı boşaltırıq ona görə. Babam qanimətə bayılır. Babam deyə xoşuna gəlir, atamın xoşuna gəlir deyir qanimətlər. Yenə də Sparta aldı, ha, peki. Bu bir şey nağarır orada. Neyse, arka fondaki şak səslərə fikir verməyim, bir şeydir prosta. Kayfı durub şeylə oynayır, plastik karıbqa ilə. Plastik qutu ilə oynayır. Ha. Prosta da bilsən, bekarçılıqdan bilir ki, sevdə motor video çəkir. Yəni görür də, qobmuş amma otaqdan. Durub prosta mırta oynadır karıbqanı, səs çıxardır. Nə qəşəq katanalar var, ala bunu, buna bax. Bu katana deyil, o katana yoxşuyur da. Freyr Alheimi hiç dönmədi, deyil mi Mimir? Yox, dönmədi. Kendi diyarının kaderi ağır bastı galiba. Freyr kimdi ala? Bir saniye. Freya'nın kardeşi mi? Evet, ama onun hamuru başka. Ah, Freya'nın kardeşi da var, Freyr. Nə gündə də la, qara el, amma fikir verin, əvvəl ağ elflərin mi, a bu da ağ elflərdir, bax görsünüz indi ağ elflər də var, qara elflərin meyitləri də var. Qəribədir, bax görsən bu qaradır. Amma qanları ağdır, nə qəribədir. Qılınclara baxın, ağ elflərin qılıncıdır 100%, katana yoxşar. İndi bizi qarşılayacaqlar ki, o əfəndi Kratos, siz ağ elflərin tərəfdarısınız falan. Ağ elflər deyəcə bir çay istəyir təklif edəcək. Yerlərdə deyir barikat var. Parlaq taşları nə? Tan taşı. Majestic, isn't it?
Muhteşem değil mi? Oha, bu ne dala? Bilmirdim belə eləyə bilər. Nə qardım ki mən? Aa, yamsıldır nə dala? Yansıdır. Gördünüz? Balta yuxarı getdi. Qəşəy söhbət, xoşuma gəldi. Qəşəy. Tapmacalar üçün əlavə bir çətinlik. Oha, burada da mı varsınız hala siz? Özde burada da biraz üstü ağdır. Oha, hala. Amıx. Döşə demə zahir, döşə. Kratos'a, Atreus'a. Heç bir şey. Gözde buralarda ne var? Fikir verin, orada gəmi yoxşar nəsə var. Maraqlıdır. Çıx görün buradan, yaxşı. Freya'nın qardaşı. Bu işe necə qarışdı? Nə vaxtsa, vabşim, Freyr savaşdan çövmüş Alfheim'ə gəlib. İlahi güclərini kullanaraq çörü eski görkəminə qavuşdurmaya koyuldu və nə oldu? Ayda, oxuya bilmədim axıra qədər. Nəsə deyə buralar dağılmış vaxtda Freyr gəldi, Freya'nın qardaşı gəldi, buranı düzəltdi vabşim. Sonrası nə oldu? Bu nə dala? Oh, məbəd. Biz olmuşuq burada. Ora gedər getməz barışın nasıl bozulduğuna da anlatsana. Elə ora gedirəm də, eşitdinizmi? Ola bilməz. Nə ola bilməz, nə olub? Nə ola bilməz? Bu qədər yetər, lütfən. Bunu yapmanız gərəkəmir. Size zarar verməyəcək. Ay səni amıq! Bombadır mı bu? Deyəm, bəlkə dalaşmamalıyıq bunlarla. Şura bax. İşığı sərbəst bıraxan biz idik. Hə, biz sizə kömək elədik, amıqlar. Bəlkə bunlarla dalaşmayaq. Amma yox, dalaşmalıyıq. Dur, geçsin. Dur, geçsin. Edam. Baş... Niyə bizim dalaşırsınız? Sizə yardım etmişdi. Atreus, odaqlan. Nifrət eləm Halheimə. Gör mən necə şey eləyirəm də yəni. Buna belə. Bunda başı getdi. Davay Atreus, döşə. Bu da belə. Çox yazı oldu. Onlar bizə saldırdı. İçəri girdiyimizə daha fazla gələcək. Başqa yolu yox mu bunun? Başqa seçeneği bırakmırlar ki bizə. Baban da öyle söylədi. Sadəcə mən safam deyir. Ay yox, yaxşı olar Mimir deyir. Sakitləş. Konkret poxtadır. Fikir ver, ağlar diriçəli, indi qaraları şeylər, məhv edirlər. Hər yerdə qaraların şeyləri qalıb. Bu nədir? Elflərdən bir armağan. Vanaheim acələyə dönərkən bıraxmış qalibə. Freyr armağanlara, 6 dənə də armağan buradadır. Bu nədir belə? Diyan. Bunları qırmalıyıq. Əlimizdə deyir, xüsusi alət yoxdur bunun üçün. Bu nədir? Freya heykəlinə oxşuyur balaca. Onda Freya bizə kömək edəcək belə çıxır. Fikir verin, yəni balaca Freya heykəlinə oxşuyur. Ya azından qadın heykəlinə oxşuyur. Bəlkə də Freya deyil, o balaca bir qadın heykəlidir. Burada nəsə xüsusi bir güz olmalıdır bizim üçün. Hələ buranı da aça bilmirin məsəl üçün. Biri oradadır. Ona bak görsünüz. Biri orada. Bu tərəfdə nə var bilmirəm. Biri orada. Biri də burada. Nəysə olsa tapacaqdı yəni. Amma... Çox hündürdü deyə. O da fəndə hündürdən getmişdi deyə. Hmm.
How do we enter? Nasıl girəcək içəri? Şu çarxı tut da göstereyim. Neyse, bu qapı xüsusilə elflər arasındakı o kooperasiyanı, əməkdaşlığı vurgulamaq üçün düzəlib. Amma çoxdan deyir istifadə olunmur. Yəni də hamıxı yəni bir-birini qırılır. Deyəm, mən bu Odin'in quzğunları yoxdur söhbəti. Gözlə. Gözlə. Yeni tənək silahlar xaritə. Xaritada tapşırıqlara necə baxırdıq? Hədəflər. Quranın sırrı. Bu heç iyiliklər. İyiliklər nə var? Pota. Bu heç. Musulheim toxumunu taparıq. Ateşdən doğan Draugr deliklərini kapat. 6 dənə cəmi. Hərəsindən çox baba çevir, ha, deymişsən. Allah kömür, kaos kıvılcımı. Odinin gözləri, bax bu. Bunu takibi bırax eləyik. Bu görək hardadır. Bunu təqib eləmək, ya yox, təqib eləmək olmur. İşlər. Ha. Görürsünüz, əlavə görev ödülləri verir mənə buna görə. Əsərlər heç. Nə qədər, ah, xalımız xeyli var. Gözdə qoy, yenə biraz yaxşılaşdırıq neysə. Deyəm, burada bu qalmışdı elə. Gəl bunu alaq, yaxşı. Burada nə qalıb? Burada da heç nə qalmayıb. Gəl onda Atreus'u alaq. Atreus'un vaxtı gəldi. Aa, Atreus'un öz xalı daxı. Nəyis, kasıbsan iyi Atreus, zəifsən, zəif. Getdik. Bunu söndəririk. Davay, söndər. Döndər. Mən başlayacağım. Atreus, yarıya gəldiyinə söylə. Nə olur böyle? Bu mühürdür, Freyr buradayken diyarın dengesini təmsil etsin deyə yapılmışdı. İşıq və qaranlığın uyumu. Nasıl görünür Atreus? Sanırım iyi, baba sıra səndə. Təəssüf ki, kız kardeşin Odin'le evlenme kararını kabul edemeyen Dalheim'de yazıq oldu. Vanaheim'e dönüp bu diyarı kaderine terk etti. Vanaheim aradı, haksızdır sayılmaz. Aesir bir keresinde onu yakmaya kalkmıştı. Fikir vereyin, ağ ve qara. Şeydi, Freyr'in kardeşi Freya'nın Odin'le evlenmeyini kabul etmeyip buranı terk edib. Aslında buranın lorduydu, buranın hakimiydi. Qurucusu kimi de. Ondan sonra çıxdı getdi. Vanaheim'e geri döndü. Vanaheimler, vanlar var idi. Bir de Aesirler, nesil qayrıba bir şeyler. Aesirler Asgard'da oturanlardı. Vanaheim'de de vana, onlar vanlar. Father, try pulling it the other way. Yeah, yeah. And Tyr, you keep pushing forward. Ha, nəsə dəngədə deyildir. Nə oldu? Elə bütün hamısı ağ işıq oldu ki. İndi açıldı qapı. Fine work. Aferin Atreus. Heç nə eləmədi ya, qararlar pasa yox elədi oradan. Yəni o deməkdir ki, artıq dəngə... Aa, əvvəl dəngədə idim. Yəni 50-50 idi də. İndi evləri azad eləmişik, qaraları qırırlar deyə. Qırıb qutarıblar ya. Yəni indi dəngə pozulub, ağlar da üstünlük. Ağlar da. Oba, nə qəşəy heykəldi. Bölgə keşf edilir. Karayev heykəlinin şıx tapınağında nə işi var? Bölünmə? Evet, heyfler hep böyle ışık ve karanlık olarak bölünmüş değildi, deyir heyfler həmişe. Bu heykel savaşdan önceki heyfler... Aa, savaş başlamamış, müharibə başlamamışdan əvvəl ağ elf, qara elf bölgüsü yox imuş. İkisi de bu vəziyyətdəymiş, bu belə görünürmüş. Görürsünüz, paltar ağ, qanad qara, ama indi bölünübirlər, yarısı ağdı, yarısı qara. Ama əvvəl daha zor görünürdülər, ki yarısı ağ, yarısı qara, mənim maraqlıydı. Qəribə. Kərtik gümüş. Yan, gözü gün buralarda nə var? Bura düşməyin imkanı yoxdur. Burada daş var. Çırpsaq o bir tərəf uçacaq. Aa, şıx. Bazı şeylər heç keçmir. Aa, poxta. Bir şey. Belə bir şey eləyirdik burada səhv eləmirəmsə. Bu nədir? Bunu qırmırdı. Oha, hep şey yarardı. Kapının üstündə şıx kristalı var deyir. Gözlə, gözlə. Deyəsən bu buradan enerji dolu ora. Aa, şimdi anladım. Taş baltana kısa sürəliyinə işıq verir.
Ay işe yarayabilir. Qəşəng. Daş baltaya işıq verir deyə ona görə görə bilirik. Yoxsa qırmaq olmur. Yaxşı. Amma bura gözəldir. Fikir verin necə gözəldir buralar. Heyf məndə indi HDR monitor deyil. Yəni HDR dəstəkləmir də bu dəqiqə mənim oyunum oynadığım. Plusdakı monitorum HD, yəni full HD. 1080p. Daha keyfiyyətli olsaydı daha keyfiyyətli görüntü alardım. Burada başqa kayf olardı. Getdi. Tak bir dəyin baxım. Bizim xəritə. Buradan belə. Hı-hı. Getdi. Vay canına, işıq. Ha, gözümüzü çıxartdı işıq. Ruhlar gölü bu qədər hərəkətli olmazdı. Haqlısan, Pinball Winter'a görədir səncə? Əlbəttə. İşığın dəngəsini bozur. Yəni işıq kuyusun dibi, aslında ruhlar gölü. Aha. 9 dər yaradıqdan sonra günahkar ruhlar bu sularda toplanmaya başladı. Evlər potensialını kəşf edəndə də enerjisini kullanmaq üçün tapınağı inşa etdilər. Pek çoğu bu yeni gücə bağımlı hale geldi. Böyle işıq evləri doğdu. Aa, bu ruhlar gölüdür. Helfheim'in ruhlar gedir axı gölə düşür. Ruhlar gölü də buradan götürür deyəsən öz əslini. Ya da ki, bir uzu buradadır da. Və deyir buradan enerji gəlməyə başladı. Işıq enerjisi. Və elflərin bəziləri bu enerjinin potensialını istifadə tapıb istifadə eləməyə başladılar və beləcə də işıq elfləri deyilən bir bölgə oldu bir növ. Siyasət oxşurdu biraz. Güc toplandı ağ elflərin əlində. Onlar da başladılar ağ elf olmağa, ağ işıq enerjisini istifadə eləməyə. Qəşəng, yəni birinci bölümdən çoxlu suallar qalmışdı. Burada bu sualların hamısına deyəsən cavab tapacaq. Ya da hamısı da olmasa çoxsuna. Və burada qəşəng sandıq var. Aç görüm. Prosta müftə sandıq yəni. Ham dəri. Bu nədir belə? Ha, bizə heç nə vermir. Bu amma çox qəşəng görünür. Bu qəbir deyə bilə, ha? Bu qəbir oxşur. Ha, burada nə danışasın? Danışmalı nəsə tema var. Ora baltanı açsam nə olar? Heç nə. Təsəssüz balta qayıtmır prost. Vsyo Kratos qutardı, baltasız qaldın. Dənini bu nə tərsə ilə vurmalıyam ki o ora dəysin. Qəşək. Zor elədin deyir. Ağ işıq elfləri xoşumuza gəlmir. Onların xoşuna gəlməyəcək işıq elflərini. Necə zor görüntüdür. Bir dənə baxın bura. Wow. Ya mən RGB klaviatura ilə oynayıb qudurmuşam, ancaq RGB görəndə gözəllik düşünürəm, ya da ki, həqiqətən də buralar gözəldir. İndi siz yəqin ki, buranı mən gördüyüm kimi görmürsünüz, çünki nə qədəm də istəsəm, YouTube və grafik capture card tam mən gördüyüm mənzərəni ötürmür sizə, amma bura çox keyfiyyətli deyim sizə. Çox qəşəng görünür, çox gözəl görünür. Yəni... Bilmirəm, əslində hə, capture card istəyərdim daha keyfiyyətli şəkildə videonu sizin üçün çəkəm, amma capture card məndə özümdə full HD monitor. Capture card o full HD-nin ötürür mənə elə bil ki görüntüsünü. Yəni məndə 2K olsaydı, 4K monitor olsaydı, 4K ilə 60 FPS getməzdi. 2K olsaydı məsəl üçün, artıq o 2K daha keyfiyyətli çıxardı. Təkrar konuşmaya danayım, bəlkə işləyər. Bıraq da baba oğul işlərini yapsınlar özləri. Qəşək. Siz dalaşın orada, mən baxım görüm burada nəsə var maraqlı. Şurada xiyardır, tövbə eləyib dalaşmağa. Vaxt tapıb. Savaş tanrısı bilet. Savaş tanrısı belədir, bax çıxırsan. Çıxırsan, evlərin zadın hamısı anasını ağlatsın. Belə eləyirsən məsəl üçün. Bir dənə də belə eləyirsən, bir dənə də gəlsən belə edam eləyirsən ki, amıq sən kimi hücum eləyirsən. Qılınçlara bax, yox nə qızıb. Qılınçlar niyə qızıb bu saç? Aha, iki dənə imiş.
Oha, çift mavi çemberli bir saldırı engellemek için L1 düyməsini hır. Qaşar. Çift mavi, aha başa düşdüm. Bu iki dənə qılıncdan olanda deməli sürətli hücuma başlayır. Amma hələ görməmişəm onun sürətli hücumunu. Görməyəcəm də pox yer. Mavi, çift qılınclar, qoşa şeylərdir, qoşa tapança. Zavallılar. Tuhaf, ışık körpülərinə gəldilər amma körpülər kayboldu. Qarşıya keçmək üçün bir fikrim var deyir. Oha mıx. Deyir, şiddətə tövbə eləməsi demək deyir ki vandalizmlə məşğul olmayacaq. Gördünüz köhnə şeylər gəldi, qırdı, yardı, bizə yer açdı. Hoplanmağımız üçün. Batrey. Atrey öz bacarıq, bizim oğlumuz da Atrey. Yaxşı böyütmüşəm. Fəxr edirəm səndən oğul. Kratos hara? Burada yol açırım bizə. Ətrafa baxınıyor, arada yapar. Araşdırmağı sevir hə deməli. Şura alışmıyor axı bizim gəzməyimiz ora bura. Gəzməyimizə, o da deyir, ay ara gedir bu. Ara get sənə, ay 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 ay. Işıq. Enerjisi. Getduq. Tapınaq xatırladığımdan çox fərqli görünür deyir. Son gəlişdə hər yer qırıq idi falan. Bu elfər Alheimin ışığını kullanaraq tapınağı geliştirmiş. Kəndilərinə də es keçirmişlər. Daha təhlükəli görünür keçən dəfəkindən. Deyir indikilər adi piyadalar idi. Yəni döyüşçülər. Yəni qabağa getdikcə daha betər versiyalar çıxacaq. Uyda. Ha, bu elflər ışığı istifadə edir tikirlər üçün. Bax, qara elflər nə qayırır? Ha, qara elflərin bəs məqsədi nədir? Ağ elflərin məqsədi ışığı istifadə eləməkdir. Qara elflərin məqsədi tam əksin ışığı mənbəsinə qaytarmaqdır. Onlar düşünürlər ki, doğal kaynaqlar daha qutsaldır. Alfheim's once lively desert withered into a storm-ridden wasteland soon after the creation of this temple. Aha, deyir ki, ağ elflərin gücü baha başa gəldi onlara. İlərdə tan taşı var. Onu gördüm də tan taşı, arda da hər şey. Deyir ki, o elflərin gücü baha başa gəldi onlara. Çünki məbəd tikiləndən sonra ətrafı şey büktü, bürüdü. Sən deyir. Qəribə bir çovğun. Bu nədir? Kvasirin şeirləri. Ha, şeirlərindən biri. Nəysə, deyir, bədəli ağır oldu. Ona görə ondan sonra bir fırtına baş verdi. Hansı ki çölü qurutdu. Çölü dediyimiz o məşhur çöl. Getduq. Yəni, işıq elfləri var. Mən həll eləyərim, deyir. Bəlkə sən uğraşmayasan. Salam dostlar, sizə zarar verməyəcəyik. Mistik işıq elf güdümü kürəsi. Silahı fırlatmaq üçün elki. Ah. Bu nə dala sehirbazdır ki bu? Sehirbazlar gəldi ha. Sehirbazlar gəldi, amıqlar. Allah, mən də bacarıram sehri zadı. Döşə, döşə, döşə. Solunda başqa ışıq elif var, anı. Döşə. Bu da belə. Bir dənə də belə. Ah, o daş divara dəydi, onu da havada... Həh, yox, havada eləmək olmurmuş. Oha, oha, oha! Get! Amıq. Işıq, aa, ışıq bası gəl. Aa, yox! Bunlar yaman şeydirlər, axmaq. Buna bax, buna, buna, buna. Bir dənə belə, dondur bunu. Bir dənə erisin, edam elə. Biraz bu qılınçlarla şeyləyək də onlar. Gəl görüm amıq bura. Gəl bura. Qoy. Niyə gəlmədi? Hə, gəldi. Şart. Qəşəyib.
эпиляция, да, или бы пусус. Ааа, амах, о! Алла! Тя. Ты джет. Все, кутарды. Кутарды. Ən azından yoxladım. Niyə sürəkli savaşdıqlarını anladım. Qara elflər işıqdakı ruhları rahat bıraxmaq, işıq elfləri isə kullanmaya davam etmək istəyir. Elə məsələn özü budur. Onda hansı tərəf düzdür? Kəşk elə o qədər bəst olaydı. Bu elflərin savaşıdır, yəni bizim savaş deyil. Alfheimin son gəlişimdə aynısını demişdim. Doğru. Bax, Atrey həmişə hər şeyə burnunu soxur, amma Kratos qəşək sakit şəkildə deyir ki, Atrey sox, sinə bizim işimiz deyil. Orada sandıq görürəm. Gəl, gəl, gəl deyir, sandıq. Buradan gəlmiş elə biz, hə. Buradan gəldik. O tərəfdə də yol var, görürsünüz, amma oraya yəqin ki, gedəcəyik sonra, ya da qaydacaq. Bir də bu tərəfdə yol var, yəni bu tərəfə gedirik. Hə, burada nəsə var. Məlum oldu ki, əslində yaxşı olanlar qara elflərdir. Şurada bir sandıq var, nə tər ulaşırız? Ulaşamayız. Yola davam. Hə, o sandığı deyir, mən gördüyüm sandığı deyir. Hələ ki ulaşa bilmirik, sonra ulaşarıq. Baltanı götürək. Balta daha güclüdür bu dəqiqə, bizdə qəbul eləmək lazımdır. Ondan görə balta ilə gedirik. Qəsdlə eliblər, oğraşlar. Yoxsa cəmaat ancaq bunlarla dalaşar. İşıq kapılarında da ən çox yapmışdır deyir, hə, düşmana qarşı. Hə, evet. Təkrar qara elflərin borusu ötsün, nəm, nəm, nə. Dian, daş hanı? Qəşək daş, maraqlı daş. Dən, aşağı düşə bilərik. O tərəfdə də nəsə var. Nə qəribədir bura. Bura nədir belə? Uy da, nə zor görünür buna bax. Çox cool görünür. Getdik. Bu nə eləmək içindir? Ah, başa düşdüm. Tapmaca. Tapmaca. Onun ağzı tərəfədir. Hə, başa düşdüm. Bir dənə də belə. Aha, bu bıçaqdan vurmayacağam da. Yəni vura bilməyəcəm bu bıçaqdan. Hələmi? Deyəsən elə bunun üçün nəzərdə tutulub ki, 2 dəfədən artıq vura bilməyəsən. Bu tərəfə boynu qatlanmır, Kratosun. Deyərdim ki, vurusun onu bir dəfəndə. Bəlkə bir yerdə tutasan sahib. Kollu nəsnələr sabit tutula bilir. Nəsə belə bir şeydir. Qəşək. İndi qaldı şey. Bir dəfən qaldır. Bu qədər sadə. Sadəcə biraz səbir lazım idi. Davam eləyək mi deyir? Hə, davam eləyək deyir. Eləmək niyə eləyəcək? Səbir ol. Bu nədir? Asıyorum. Aha, burada maraqlı nəsə var. Zəncir var, qəşək sandıq var. Şu önəmli bir şeyə oxşuyur, ha, deyir, bax. Məncə də önəmli bir şeydir. Məbədə çıxan yol olduğunu inanmıram. Aaa. Başa düşdüm. Fikir verin, orada, orada. Orada. İşarə var. İşarə deyil, bunun adı nə gedir, bax. Aha. Nə verir bizə o? Heç nə. Aa, çətin imiş. Bu burdadır, bax, görürsünüz, bunu vurmalıyam. Bax, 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 bunu. Bunu nə tərsə vurmalıyam. Yandan zatdan xalturalıq eləmək olmayacaq. Yox, eləmək olmur. Atrey, bəlkə sən vurasan, elə bir şey bacarsan, ha? Ədə, ağıl öyrətmə, də dədənə, dədən səndən ağıllıdır. Ayda, bıraxanda gedir yerinə dönür, eləmi? Bıraxanda geri dönür, bax o problemdir.
O problemdi. Ha, buradan o tarafa gitmir. Belki belə. I don't mean to speak out of turn, but the white marble wall behind that grate. Perhaps your axe can reach it. Aa, belə elə. Qəşəl, qəşəl. Tür orada bunu məsləhət gördü, dedi ağ mərmərə vurasan bəlkə orada qalasan deyəsən, nəsə deyəsən, səhv eləmirəmsə, düz boşa düşdümsə, bizə bunu məsləhət gördü, indi mən onsuz da tutmuşdum temanı. Əgər balta orada durursa, deməli orada nəsə bir mənası var, yaş, mavi işıq orada boşuna qoyulmuyor. Bu nədir bizə, nə verdi, qram kabzası, rölik. Ah, rölik, hə bu. Bu bizdən Megin tılsımıdır. Bu da öfkə artışı sağlar və yaxındakı düşmanlara sərsəmlətmə uyğular. Bu da bizə yaxın döyüş hasar bonusu sağlar. Bunu demək olar istifadə eləmirik. Bəlkə bunu biraz istifadə eləyək, görək nə olur. Geliştirmə zadına məşğul olmuram hələ ki. Olamaz. Nə, nə oldu hala, nə oldu? Neyse. Döyüşə. Döyüşə məzahir, döyüşə. Mən oğluma məzahir deyəcəm. Məzahir. Məzahir. Həh, çıx görün buradan. Davay işimizə dönək. Məncə də işimizə dönək. Getdi. Aha. Bu nətər partladısa, ay. Gözüm çıxdı. Oha, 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 oha! Getdik. Buradan aşağı düşdük, buradan. Dayan, ben öfşəyinə sabah qəşəng. Kitab. Dikkatli baxarsan, hep bir anlam çıxır. Məsələ, yenə yorğun, yorduğunda. Şeydir, bu yenə xiyarın şiirlərindən birini götürdü, ya. Bu nədir? Altın. Yetenek modları açıldı. Nə? Nişan alarkən elə bir düyməsinə basaraq sabitlənmiş bir düşmana kılıç sapla və ileri fırlat. O heç məlum məsələ. Hiperion çəkimi. Mod nişanları yeteneklərin belirli yönlərini kuvvətləndirir. Mod, boş mod nişanı yuvası bulunan bir yetenek seç və görüntüləmək üçün X düyməsinə bax. Hop! Ba. Yetenekler için kullanabileceğin mod nişanlarını təcrübəylə aç. Bu bir yeteneklə yer alan nişan açıldıqdan sonra özgür də dəyişdirilebilir. Təcrübə kazanıldı, bir yetenek modunu satın al. Wow. Yeteneği hasarını az miqdarda artırır. Yetenek kullanımı sırasında hasar və səndələmə direncini böyük ölçüdə artırır. Yəni mən bunu istifadə edeyim, vaxt kimsə mənə vursa hasar azalır. İvmə. Yetenekten kazanılan dağlama gücünü büyük ölçüde artırır. Gəlin bunu götürək. İvmə. Özümə çəkmə söhbətini yəni. Məsələn, böyük, yəqin ki, böyük rəqib. İvmə yəqin, əgər mən düz başa düşdümsə, özünə çəkmədir. Hə? Elədirsə, elə bil özümüzə daha böyük varlıqları rahat şəkildə çəkə biləcəyik. Başa düşdüm. Bu indi mən bilmirəm. Bu altın olanda mən bunu gücləndirə bilirəm, yoxsa nə? Görəsən burada da var elə şey. Gəlin bunu bilsiz, gəlin bunu altına eləyək. Gümüşdür bu. 14 dəfə işlətsək altın olur. Gəlin bunu 14 dəfə işlədək uğurlu şəkildə. Görək bunu altın bu arada bunu rəqibə qarşı işlətmək lazımdır. Belə havada eləmək sayılmır mən bildiyim qədər. Qobdan baxım. Hə, görsüz 36. Rəqibə qarşı eləməliyəm. 14 dəfə rəqibə qarşı eləyək, onu görək o altın olanda bizə mod açılırmı? Deməli, bu oyunda gücləri modifikasiya eləmək olur, yaxşılaşdırmaq olur. Yəni, bir, hansısa 3 şeyindən birini, tərəfindən birini inkişaf etdirmək. Mən çalışacağım orijinal güc istiqamətində gedim. Aha! Məsəl üçün, bayaqkında ivmə elədim. İvmə ona görə ki, o gücün özü çəkmək. Oha! Oh,
Qaşaq. Treylerdəki səhnə. Di get. A, bu güclüsü deyil. Aha, nə cəb işləmədi buna. Pep! Ay, səni! Xoruz! Əsəb elədəcəyəm məni. Ay səni, mən bundan eləməliyəm. Amıq, ala. Ay içinə bəhməz, wow deyir. Tam bir vəhşət, vəhşət, dəhşət. Nəysə, başa düşdünüz. O tərəfə getməliyik də. Pox yiriyot. Ay, axı, yemirək. Öz-özünə çıxdı. 40, 10 dəfə dələsək, qızıl açılır. Onun gücünün yəqin nəyi var? Vay be, tir nə baba tullanırmış. Tironus da ancaq tullanmağı bacarır elə. Döyüş sırasında gələndə tövbə eləmişəm, tövbə eləmişəm. Gür görün bunda. Ora nədə tullanırıq? Ay, tür o tərəfə gedir. Mən qayıtmaq istəyirəm, necə qayıdım? Ay da, qayıtmaq istəyirəm, ay sağ. Siz niyə qayıtmaq istəyirəm? Burada yol var idi axı, mən o yolu buraxıb hara gedim? Birinci gedim, buranı kəşf edeyim. O, bax, sandıq var, görürsünüz. Tap, uzaqdan gördüyümüz də ulaşa bilmədiyimiz sandıq. Boşuna, boşuna demirlər, gəzmək lazımdır bir xəritəni. Oyun dizaynerləri, level dizaynerləri, yəni səviyyə dizaynerləri. Hamısı bu boyda əziyyət çəkib ki, o xırda detalları oraya əlavə eləsinlər. Siz də gedirsiniz də 2 dəqiqədə oranı ignore edib keçirsiniz. Axtarmaq lazımdır, eşələmək lazımdır. Davay, buradan o tərəfə. Hop. Buradan o tərəfə, bura. O bizə nə verir ki? Orası yanlış. Anladım. Yenə sandıq, hə. Sandıq var burada. They must have anointed a new temple guardian. Svartalfheim's counterpart. The Dark Elf King. Deyir, heç vaxt Svartalfheim'de bu qədər işıq görməmişdim. Deyir, mən hədəfi görmürəm, mən hara çatmalıyam. Ayda, yadınızdadır bizdə uşaq şey vururdu, işıqlı oxlar vururdu. İndi yoxda axı işıqlı oxlar. Aha, nəsə başa düşmədim. Nəsə başa düşmədim. Aa, bax. Bax. Bu bizə nə verir? Biz bunu fırlamalıyıq. Aa. Qərbədim. Deyəm, tapacaq bu dəqiqə. Burada sandıq var, görürsünüz. Burada çox qərbə bir tapmaca var. Çox qəribə ona görə ki, çox çətindir. Buradan bura getməliyik, bax. Buradan oraya tərəfə gedir, o tərəfə getmək üçündür, başa düşdüm. Bax, o sandığı götürməliyik, o sandığı da götürmək üçün. Aa, başa düşdüm. Ya yox, ya o birisi tərəf eləməliyik onu. Ay da çatdırmadım. Tutduz da sistemanı. Va belə sadə. Ha, başa düşdüm. Zamanlamaq qüsursuz olmalıdır. Bə təbii ki. Gördünüz, ikinci cəhddən elədim. Getdik. Belə tapmacalar nə mənə gəlməyin. Gəl. Nə verdin mənə? Run xazili fırlatır. Yenidən doğuş simgələyən basit bir süs. Aksesuar. Nə? Zırh. Aa, uşaq üçün aksesuar. Dolu bir sadaqdan alınan ilk runik ox daha fazla hasar verir. Yaxşı. Heç nitirmədik. Yəni, yeni bir şey götürdük. Biz özümüz üçün götürmədik. No, uşaqlar hər şeyin ən yaxşısına layiqdir zat. Getdik. Qayıtdıq türün yanına.
Tür bizi gözləməsin. Davay. Ara çıxır buradan bura. Hə. Gəl salam Tür. Darıxmadın bizdən ötürü. Ha şimdi deyir işıq elflərində bu qədər işıq görməmişdim heç vaxt mədəndə. Düşmanları səndələtmək üçün balta fırlatım tam taşından nağarısına seylə. O görə nə olur? O da belə. Buradan davam eləyə bilərik. Hardan? Hay, bu iş görməmişdim mən bu yolu. Ata, bura. Gəlirəm, damıq gəlirəm. Get, davay, tez çıx. Hop. Oha, ota deyir gəlirlər. Gərəkəni yapın. Bu da yüce başa düşür ki, o deyil də yəni. Bu da başa düşür ki, da yəni yolu yoxdur da, bunun yolu budur. Nə yaratıq külliyyəti, nə var burada təzə çıxan? Yəni, mən bunu işlətməliydim. 9 8 7 Aha, 7 alınmadı. 7 6 5 Oha! Oha! Kim idi onu elədi? Nasıl ışık körpüsü yaptıklarını da başa düşmürəm. Bax, heykələ bax. Şu kristallardan evlərin üstündə də vardı. Bunu mu deyir amıq? Bunu mu deyir? Bu nədir bu arada? Ha, vurub salmalıyam heykələ. Ha, nə qəşəng. Vandalizm, mən sevdiyim. Burası bir dən gözləyək görə başqa ardasa nəsə varmı? Qaçırtmayaq da heç nəyə. Məsəl üçün, ha, oradan heç gəldik. Neyiz? Ha, tabanı zəifdir. Babam bunu zorlanmadan intəliyə bilər. Ha, sən bilsən biz koloslarla dalaşmışıq. Rodos kolosu məsəl üçün. Oh, kristallar. Oh, kristallar hala ışıq körpüləri oluşturuyor, amma artıq onlar ışıq elfləri takıyor. Ağıllı. Aha, indi buradan sonra o təliyəcək birinə. Fikir yerin üstündə ışıq kristalları var. Məncə bu vandallıq işini hərbi sevməyə başladı. Davam eləyək. Gözlə, gözlə, gözlə amıq. Gözlə, tələsmə. Tələsmə, zar, tələsmə. Gözlə, bu nədir? Am. Bunun arxasında işinə yoxdur, yox. Aha, sandıq, sandıq. Ən nifrət elədiyim sandıq növə, gözlə. Burada bunu veriblərsə nəyisə vurmalıyıq. Düzdür. Bu bilsiz hansı sandıq növ... Ah, bunu birinci şey eləməlidir bu. Bu bilsiz hansı sandıq növündən deyim. 3 sənə zıngırov var. Üçünü də dalbadal tez bir şəkildə eləməliyəm ki işləsin. Və burada qış sandıq var. Yoxsa açılmır. Ümid eləyirəm ki, sandığın biri burada aşağıda. Zıngrovun biri burada aşağıda deyil. Ümid eləyirəm. Bax şuraya. Ay, dedim mi buradadır, ha? Burada deyil, həmi? Yox, aşağıda deyil əsas. Əsas o ki, aşağıda deyil. Qaldır canını, çıx bura. Amma bura çöküşü belə rahat buna görə qoymazlar, ha? Yoxsa nəsə var. Deyən, zıngrovları birinci tapaq. Birinci zınqrobları tapaq. Deməli, birinci zınqrob buradadır. Birinci bunu vururuq. Qaça-qaça gəlirik. İkinci zınqrob ondan. Üçüncü də oradadır. Başa düşdüm. Çatdıramadım. Buradan durmalıyam. Elə bir bucaqda durmalıyam ki, rahat çatılan olsun, çatsın hamısı. Bax, bax, bax. Vəsə, bu qədər masan.
Burada da sürət lazımdır yəni. Başardın. Təbii ki mənəm çünki. Başqa tan taşları yaxşı. Qəşəy öfkəmiz də artdı biraz. Təkrar görmək zordur deyir. Nəyə görürsən amıq təkrar? Daşları deyir. Qabaqda daşlar var. Mənə rəqib verin. Mən baltanın şeyini qızıl eləmək istəyirəm. Və yenə başlayırıq. Oha! Oha! Baban qurban! Haradasız amıqlar? Elə deyik, gümüşdür bu. Bir dəfəndə. Şo, qəşəy, bunu qızıl elədik. Görəsən, nəsə verəcək. Yəni, eləyərəm bunu gözlə. Bir dənə də belə. İkisi də düşsün, deyə. Buna bax! Mistik bled. Aha, əhatə dairəsində düşmədik. Aa, öldü. Aa, öldü. Belə. Dey, get. Mən də bacaram, bax. Oy, sən amıq. Düşdü, getdi, elə bil... Yox! Can ver. Oha! Aha, bu amıqlar mənə əsəb eləyir havada uçan. Aha, bir-birlərinə dəydilər. Aha! Aha! Siz nə ağırsınız? Bu nəsə zəifdir, xoşuma gəlmədi. Çura dəydi. Yazıq çür, dalaşmaq istəməyən odur, dəyən ona dəyir. Bizə bu da var, hələ. Öfkəmizi artırır güyə, camatı da sərsəmlədir. Artıran var. Gözə görmək şey açıldı mənə. Bunun adı nədir? Qızıl. Hə, açılır. Deməli, hamısını altın eləməliyik ki, bizə bunun modifikasiyasını açsın. Yetənəyin buzlandırmasını böyük ölçüdə artırır. Görə necə böyük ölçüdə? Yetənək ibmə. İbmə qazanan sürəkli don gücünü böyük ölçüdə artırır. Buzlandırmasını. Gəlin bunu seçəyim. Mənə bu daha xoş gəldi. Nə eləyəcək indi baxın? Oha! Dondurur əslində. Yalandan belə oha eləməyimə baxmayın. Vizual heç nə dəyişmədi. Deməli, onda növbəti nədir? Gümüş. Bu da yaxşı söhbətdir. Bu da yaxşı söhbətdir. Bunu da tez-tez işlədirik. Bu yaxşı söhbətdir. Bunu mən xoşuma gəldi. Bunu mən işlətmirdim. Ləzzət elədi o mənə. Bunu artıq eləmək olmur. Kullanmaq söhbəti yoxdur burada. Bu var məsəlçin. Aa, qəşək, qəşək. Qəşək, qəşək. Burada bunu gücləndirmişdik. Burada başqa nə eləyə bilərik? Bronzdur bunların çoxusu. Ən çox işlətdiyimiz nə var burada? Bronz. Hə, bu. R2 düyməsinə. Yaxşı, nəyisə. Hatırladığım qədə nəsə danışırlar. Getdi, lazım olanda artacaq da özü yəni. Ah! Oğraş şey. Nədə onun adı? Quş. Odinin gözü. So, qəşək, quzğun ağacından gedək o birinci sandığı açacaq. Görək içində nə var. Dəyərmi ümumiyyətlə quzğunları axtarmağa ondan ötürü. Bir sandığı açaq, baxaq. Aha, qəşək. Taşı görürəm, bir ışıq qapısı daha. Heykəlin qalqanında tan taşı var. Amma o acıdan olmayacaq o. Bunun bəlkə salaq necəsə. Deyir, elflər dayandırmağa nəsə yolu var. Yalnız seçim. Aha, söhbət nədir? Deyir ki, bəs bu elflərlə müharibəni dayandırmağın bir yolu varmı?
O da deyir ki bəs şeydi nədi? Freyr olsaydı burada, Freya'nın qardaşı buranın əsasını quran deyəm, aralarına sülh gətirən deyəm də. O olsaydı deyir ki hoppa. Nə vardı mala? Burada da var ondan yox. Deyir Freyr olsaydı sülh gətirərdi deyir. Deyir günahı onun üstünə yıxmaq düzgündürmü səncə? Deyir günaha yıxmaq yox, amma azından onun o gücü var idi ki dayandırsın bunları yani. Və seçim elədi, o da deyir seçim elədi, deyir yanlış seçim elədi, tür deyir. Ya nəsə çırt elədi, amma nə çırt elədi. Nəsə var burada, maraqlı. Ya uşaq getdi, nəsə yığdı. Ha, oradan o tərəfə tullanmaq. Baba, yuxarıda. Gördüm amıq, gördüm. Səbirli ol da, sən nə səbirsiz uşaqsa, niyə? Bunu sağ ol, lazım ola bilmək içmək. Balada bu o qəşək, balaca sandıq. Gümüş sandığı. Çerti gümüş. Davay bunu da vur. Bu tərəfə ha. Vsyo. Vsyo, elədi mi? Bəs eləyir. Ayda, səhv elədi mi? Düşməməliydim. Düşməməliydim. Yaxşı ki buranı açdım. Düşməməliydim çünki pəncərədən vurmalıyam zərbəni. Ya yox. Amma buradan vurmaq olmur axı. Heç bu aradan. Orada getməz yox. Bəs onda hardan? Düzgün bucağı seçmək lazımdır burada ki onu vurasan. Düzgün bucaq hara gedər? Qalxanın içi lazımdır bizə olmağına o heç. Qəribədir. Biraz eşələnək bizə kömək eləyəcəklər. Ona görə onlar kömək eləyənə qədər biz özümüz baş çıxara bilirikmi buradan? Bunu tərpədə bilirik bu heç. Bu məlum məsələ. Bu məlum məsələ. Buradan vurub nəsə eləyə bilərik? Yox. Ona görə məcbur salmalıyam. Fikir verin, burada belində şeylər var. İşarələr. Aa, heç görməmişdim bunu. Aa, heykəl şey tərpəndi deyir. Qalxan. Gördünüz? Vsyo, indi doğru göstərir, hə? Vsyo, həll elədik. Diqqətlə baxmaq lazım imiş deməli. Mən də tez bazar baxmadan diqqətlə. Bölüm amma xeyli uzandı deyim sizə, ha. İndi baxıram xronometraja sadə. We had to defend ourselves. But when he died, he told us we helped the wrong side. Aha. I see. Aa, bu yadınızda da birinci bölümdə öldürdüyümüz elf var ha, qaranlıq elf demişdi, sizsə siz yanlış tərəfdəsiz. Onun adını deyir. Mən də fikirləşirdim o onun axırı nə oldu, yəni necə oldu o, yəni axırı necə oldu onun. Sən demə o yaxşı imiş. Yaxşı imiş və türün də tanışı imiş. Deyir mən də deyirəm o xiyar harıncı oldu getdi yəni. Deyəm bəlkə burayla vurmalıyıq. Amma oradan da yol yox idi vurmağa axı. Ah yox buradan vurmalıyıq düzdür. Çünki aşağıdan vuranda bucaq başqa olur. Hə yaxşı iş bura çıxartdın qardaşım. Davay bu tərəfdən deyim onları çatdıq. Gedək. Nəsə olsa bölüm çox uzansa, dayandıra bilməsəm yarıda riski kəsəcəm sağollaşma falan olmadan. Siz yəni nəzərə alarsınız bunu. Hoppa. Deməli burada sağ sol. Nə zordur buralar. Yenə nəsə eşidirsən hayıltı kimi. Deyəsən hə deyir. Amma fırtına ola bilər. Bəlkə araşdırırız. Gizəmli bir kahinin saxlı kəhanəti açığa çıxardıqdan sonra. Aa, çür şey atır, namiyyə qatır ki, burada əlavə missiyalar olacaq.
bu diyarda. Deyini yenə vızıltı zat hiss eləyirsən. Demişdi axı bu uşaq nəsə hiss eləyir. Deyir nəsə elə bil ağrı çəkir, nəsə inildir. Gəlin uşaqlar, gəlin, çöldə çox durmayın. Aha. Burada mərkəz oda bizi ən təpəyə götürəcək. Bunlar nədir belə? İşıq, şeydir, parça, kristal parçası. Deməli liftdir burada. Liftdən qalxmalıyıq. Başqa yol yoxdur, sağ sol yox. Gəl. Aha, tökülmüşdü elə. Kristalı gördüm. Kristalı gördüm. Kristalı vurmaq üçün şeyi də gördüm. Vso. Vur bunu. Ha, səhv tərəfə fırlanıb deyir. Hiss elədim. Bəlkə şu işi hızlandırayım. Hoppa, qəşəy. Bir işə yarayar Kratos. Qəşəy, iyi işdə. Hizmətindəyəm deyir. Buyur burad deyir. Baba toplanmağı var, ha, deyim qarışıq şey kimi, atdı qarışqa kimi. Ha, Alfheim'in ışığı nəfəs kəsirdi, deyim bu nə dala? Bu bizə nə verir? Gözlə, bu bizə nə verir? Bunu mənə elə gəldi ki, boşuna vurmayıblar bura. Düzdür. Ayda, son moment necə də bunu tapdıq. Son momentdə bunu necə də tapdıq arada? Qoyub gedirdik. Sınırsız, nə sınırsız? Güçmü, gəlişimmi, hırsmı? Biraz açıq olun, yaxo. Yax da. Deyir, nəsə, biraz açıq danışın. Damıqlar, o mesajları buraxanlar. İşarələr, qəşə işarələrdir. Adam özünə elə tatu vurdur. Da, belə burada bir nə sandıq var. Gözə orada nəsə çoxlu şeylər var. Deyən, hələ nəsə var deyəsən ətrafda. Bir dən baxaq. Ham dəri, o heç. Burası okeydi. Fikir verin. Bak, burada bu var. Bu bizə nə verir? Heç nə. Bunu vurmaq nə verir bizə? Hamısı eyni yeri göstərir bunlar. Diyan, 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 diyan. Bir dənə ətrafa diqqətlə baxın, başqa bir şey də qaçırda bilərik. Mən orada görürəm, bak görürsünüz keçid. Aşağıda hələ. Görürsünüz orada nəsə var. Sonra burada bax. Diyan, gəlin biraz diqqətlə baxaq, sonra gedəyin. Tələsmirik onsuz da. Bunun çiynindən, əlindən daha doğrusu, qolundan sallaşan bir şey var idi. Bunda yoxdur. Qabaqdakında var bəlkə. Qabaqdakında da yoxdur. Qabaqdakında budur heç. Onda deməli düzgün bucağı bəlkə tapmalıyıq buradan nə isə. Çünki görmürük bu dəqiqə. Burada bəlkə yəni düzgün bucaq var, bəlkə bilmirik, görmürük buradan. Çünki o tərəfə konkret yol var. Deyə bizim gəldiyimiz yola oxşamır ora. Oradan yol var, oradan yol var. Bu 2 dəqiqə baxaq, sonra peşmanlıqla getməyik də buradan ki, ayda bu falan yer qaldı da orada getmədik. Gözlə görüm. Gözəldir amma deyim sizə buralar. Deyəm bu partladacaq heç nə yoxdur burada. Qıracaq heç nə yoxdur. Orada nəsə var elə bil ki. Tullanmaq üçün deyil amma. Abdan yenidən baxaq ora yaxından. Nəsə gördüm elə bil yaşıl. Amma görürsünüz burada bunu tullanmaq üçün bir şey yoxdur burada. O uzaqda yerlər var, bax. Yoxsa soramı düşəcək bura. Yalandan burada eşələnirəm. Bəlkə də sonra düşəcək. Ola bilər, elə bir ehtimal var. Bu bucaqdan çünki heç nə edə bilmirəm.
Qalar ancaq geri qayıtmaq. Bəlkə də o bir bucaq da var. Bir dənə baxaq. Bəlkə o bir tərəfdən də keçid var necəsə. Amma yoxdur, yox, vəsə. Vəsə, yox imiş. Nəysə qalxaq, qalxaq, ev yox. Uzağı bir dənə sandıq olacaq da yəni. Qalxdıq. Vaxt itirməyək. Səssiz. Nə olub? Keçən səfər anamın səsi gəlirdi burdan, amma artıq gəlmir. Onun ruhu artıq işıqla bir yerdədir. Odindən daha qədim güclərə qavuşdu. Annen huzur içindədir, Atreus. Ümid edirəm. Atam da işığın girdiyinə dedi ki, Alfheim'in işığına mı girdin, amıq? Evet. Yenə də şu anda buradasan. Aklın başında və külə dönməmişsən. Lütfən söylə, Kratos. İçəridə nə gördün? Anısı bana qalsın. Amma sadəcə bir qat saniyə sürmüş gibiydi. Bana heç saniyə kimi gəlmədi. Kapana kalmıştım. Atreus zorluqlara göğüş gerib beni kurtardı. Hayır, belə edemiyorum. Ayda, tura bak. Birinci bölümdə Kratos işığın içine girib. Orada bir neçə saniyə keçdi. Yəni oyun vaxtından bir neçə saniyətdə, bir dəqiqədən az keçdi. Amma çıxanda gördü ki, saatlar keçib. Atreus neçədən qaranlıq elflə dalaşıb, öldürüb, meyitlərini üst-üstə yığıb. Əsəbləşib bizə ki, sən məni tək qoyub getdin zırt-pırt. Onda o vaxt uşaq idi. İndi ürəyindən olar çıxıb getməyin. İndi hər heç bir şey. Onu deyir ki, çür deyir ki, xəyal eləyə bilmərəm belə şeyə deyir. Yəni nə gördün orada? Deyir xatirəsi məndə qalsın. Çünki arvadın görmüşdür, arvadın da xatirələri. Quranı nə? Görmüşsən bir çox kez. Amma görürləri sürəkli kafasını məşğul edərdi deyir. Bu yüzdən pek söhbətimiz də olmadı. Aha, nəsə səs eşitdi. Frey'in səsidir bu. Ey, Frey nədir ya? Bunun arvadın səsi. Işıq çağırır. Amıq girmə ışığın içine. Amıq girmə ışığın içine. Amıq yox. Arvadı necə çox sevmiş ya? Necə çox istəyir arvadını. Eləmə, eləmə, elə. Nə yapsan amıq? Qoca amıq, mən. Mən bir şey eşitdim. Baba o. O öldü. O gedib yəni, o yoxdur. Kratos'un beynində nələr fırlanır? Gedək. Mənə çox maraqlıdır Kratos'un beynində nə fırlanır. A, indi fikir verəmək. Kratos'un dişləri əyriymiş. Alt dişləri əyridir. Çox adam da əslində alt dişləri əyridir. Nərdəsə vardıq. Bəzi şeylər dəyişiblər. Geçen səbəb burası kovan maddəsi kapılı idi. Bir sürü qara elf vardı burada mən. Onca zaman sandım ki, qara elf kralı pis adamıymış. Əslində tüm qara elflər yaxşıymış əslində. Tür? Evet. Yanlış tərəfə mi yardım elədik? Doğru sorunun bu olduğunu əminsən? Mən... Doğru sual nədir ki? Doğru tərəf varmı? Eynən. Sən nə düşünürsən, Atreus? Bu savaşda doğru tərəf varmı? Mən? Bilmirəm. Uşaqsan, otur uşaq yerinə. Bəlkə də tərəfsiz qalmaq ən yaxşısıdır. No, biz tərəfsiz qalmadıq. Poxu-poxa qatdıq. Mən isə bu bölümü burada bitirirəm. Bölüm uzandı. Yəqin iki hissədən ibarət olacaq bu mədən. Deməli, xatırladım ki... 1. GameNot'da noyabr endirimləri davam edir. GameNot Baku səhifəsindən, ümumiyyətlə GameNot mağazasına gedərək noyabrın sonuna qədər çox sərfəli endirimlərlə ekskluziv notebook modelləri və ya periferiya avadanlıqları, yəni nə mouse falan, keyboard falan zat hamısı ala bilərsiniz çox sərfəli endirimlərlə. Hətta kanalın adını çəksəz promo kod kimi
kanaldan gəldiyinizi söyləsə sizə əlavə oradan bonuslar da gələcək. Yəni hansısa bir endirim ya da ki əlavə hansısa bir hədiyyə. İkinci məqam oyun seriyasının sponsoru kralgames.az. Kral Games PlayStation, əsasən PlayStation oyunları ala biləcəyiniz ən keyfiyyətli, ən məsuliyyətli yerlərdən biridir. Tövsiyə edirəm, disk almağa ehtiyac yoxdur. Girirsiniz, yazırsınız, ödəniş edirsiniz, oyun olur sizdə. Kralgames.az. Mən isə sizinlə bir daha sağollaşıram. Növbəti seriyalarda görüşənə dək.